Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ilə Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan arasında telefon danışığı olub. Redaktor Nöqtaz bildirir ki, telefon danışığı əsnasında dövlət başçıları Amerika Birləşmiş Ştatının Prezidenti Joe Bidenin qondarma erməni soyqırımı ilə əlaqədar verdiyi bəyanatını qınayıblar. Bu qərarın yanlış olduğunu qeyd edən Prezident İlham Əliyev onu tarixi səhv adlandırıb. Dövlətimizin başçısı Azərbaycanın bu bəyanatı qəbul edilməz hesab etdiyini vurğulayıb. Söhbət zamanı Prezident İlham Əliyev açıqlamanın regionda yaranmaqda olan əməkdaşlıq meyillərinə ciddi zərər vurduğunu da bildirib. Dövlətimizin başçısı Azərbaycanın hər zaman Türkiyənin yanında olduğunu qeyd edib. Prezident Rəcəb Tayyip Erdoğan dəstəyə və ifadə etdiyi mövqeyinə görə Prezident İlham Əliyevə təşəkkürünü bildirdi. O da Türkiyənin hər zaman Azərbaycanın yanında olduğunu diqqətə çatdırıb. Dövlət başçıları Azərbaycan ilə Türkiyə arasında qardaşlıq və dostluq münasibətlərinin bütün sahələrdə yüksələn xətr üzə inkişafında məmnunluqlarını ifadə ediblər. Bu Amerika Birləşmiş Ştatı hökumətinin tarixi səhvidir, prezidentin köməkçisi. Heç nə Holokostda müqayisə oluna bilmir. Erməni lobbiçilərinin yalançı təqlibatına münasibətdə soyqırım ifadəsinin istifadə edilməsi Amerika Birləşmiş Ştatı hökumətinin tarixi səhvidir. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu fikirləri Azərbaycan Respublikası prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev İsrail Hayumu müsahibəsində bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan vəzifəsindən istifa verib. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə o Facebook səhifəsindəki canlı yayımda bildirib. Bugün növbədən kənar parlament seçkilərinin iyunun 20-sində keçirilməsi üçün istifa edirəm, deyə o bildirib. Xalq artisti Brilliant Dadaşova sosial şəbəkədə sabiq deputat Hüseyin Bala Mirələmov haqqında şərhi ilə diqqət çəkib. Milli.telegraf.com-a istinadən bildirir ki, Brilliant Dadaşova bu yaşlı kişini bu qədər tənqid edənlərin görəsən öz ataları yoxdur, öldürməsələr əl çəkməyəcəklər qeyd edib. Qeyd edək ki, Hüseyin Bala Mirələmovun qeyri-etik görüntüləri Amerikanın Jimmy Kimmel ilə birbaşa verilişində də nümayiş etdirilib. Artıq türklər və ermənilər olaraq bütün maneələri birlikdə aşmaq üçün inkişaf etdiyimizi nümayiş etdirməliyik. Milli Nöqtaz xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ölkənin erməni patriarxı Sahak Maşalyanın məktubunda bildirib. Hamımızın da bildiyi kimi bu məsələdə həmişə səmimi davranmışıq və məsələni öz məcrasında həll etməyə çalışmışıq. Ermənistanla münasibətlərimizi mehriban qonşuluq və qarşılıqlı hörmət əsasında inkişaf etdirməyə hazır olduğumuzu həmişə müxtəlif vaxtlarda bildirmişik. Qarabağ böhranının həllindən sonra biz çağırışımızı yüksək səslə bir daha yenilədik. Eyni çağırışı təkrar edirəm, Erdoğan qeyd edib. Təbii Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun Fövqəladə Hallar Nazirliyinin Zığ Modul Tipli Hospitalının həbs olunan baş həkimi İmran Ağayevlə bağlı açıqlamasına münasibət bildirib. Milli Nöqtaz bildirir ki, təbibin yaydığı açıqlamada bildirilir ki, təbibin Fövqəladə Hallar Nazirliyi və ya onun xəstəxanası arasında hər hansı müqavilə bağlanmayıb. Hospital Fövqəladə Hallar Nazirliyinin tibb xidməti nəzdində fəaliyyət göstərir və təbib tərəfindən həmin hospitalın baş həkim və əməkdaşlarının fəaliyyətinə bu və digər formada müdaxilə və ya nəzarətdən söhbət gedə bilməz. Qeyd edilib ki, təbib olaraq dəfələrlə ictimaiyyətə hər hansı neqativ hallarla qarşılaşdıqda hüquq mühafizə orqanlarına məlumat vermələri barədə müraciət ediblər. Bundan başqa fəaliyyətində nöqsanlara yol verən tibb işçilərinin ifşası istiqamətində tərəfimizdən də indiyədək müəyyən tədbirlər görülüb. Nöqsanlara yol verən qanunsuz əməllərlə məşğul olanlar tutduğu vəzifədən uzaqlaşdırılıb. Bir çox tibb müəssisəsinin rəhbəri dəyişdirilib. Bundan sonra da təbib tərəfindən bu istiqamətdə ciddi mübarizə aparılacaq, kimliyindən asılı olmayaraq neqativ hallara yol verən şəxslərə qarşı hüquq mühafizə orqanları ilə birlikdə müvafiq tədbirlər görüləcək. Qeyd edək ki, Kəmaləddin Heydərov açıqlamasında İmran Ağayevin Fövqəladə Hallar Nazirliyinin işçisi olmadığını, həbs edilən baş həkim və digər əməkdaşların təbiblə müqavilə əsasında işlədiyini bildirmişdi. Hər il 24 aprel tarixində xüsusilə Amerika Birləşmiş Ştatının dövlətindən saxta erməni soyqırımı ilə bağlı bəzi açıqlamalar olur. İndiyədək Reygandan başqa heç bir dövlət başçısı soyqırım ifadəsinə yol verməyib. Konkret Nöqtaz xəbər verir ki, bunu AFA-nın yerli bürosuna Türk-Azərbaycan parlamentləri arası dostluq qrupunun rəhbəri AKP İstanbul millət vəkili Şamil Ayrım deyib. Millət vəkili bildirib ki, Amerika Birləşmiş Ştatının hazırki prezidenti Joe Biden prezident seçkilərinə hazırlıq dövründə erməni lobbisinə bu ifadəni
işlədəcəyi ilə bağlı söz verməklə Türkiyə-Amerika Birləşmiş Ştatı əlaqələrinə kölgə salan danışıqlara yol verdiyinin fərqində olmalıdır. Amma belə bir vədi seçki kampaniyasında keçmiş prezident Donald Trump versə də, sonradan vədinə əməl etmədi. Joe Biden'in hansı ifadə səsləndirməsindən asılı olmayaraq, bu məsələnin heç bir hüquqi əsası yoxdur. Dünən prezidentimiz Joe Biden'lə görüşü oldu. Bu danışıqlar nə ilə nəticələnəcəyini gözləyirik. Sui-qəstin təşkilatçıları Belarus prezidenti Aleksandr Lukashenkonu öldürmək üçün 10 milyon dollar ayırmışdı. Axar.az Belta agentliyinə istinadən xəbər verir ki, bu barədə Lukashenko özü danışıb. Bunu çoxdan görmüşdük, onları izlədik. Minsk'e gələrək bu əməliyyatı həyata keçirməliydilər. Onlar bir neçə ssenari hazırlamışdı. Əvvəlcə 9 may paradında prezidentin sıradan çıxarılması planlaşdırılmışdı. Sonra prezidentin kortejinə hücum nəzərdən keçirilirdi. Üçüncü ssenari silahlar iqamətgaha hücum etməli idi, Lukashenko qeyd edib. Zəngəzur dəhlizinin açılması ilə bağlı çox böyük problemlər var. Sanki Ermənistan baş naziri Nikol Paşinyan bu məsələni dondurmaq istəyir. Bunu ARB24-ün işgüzar səhər verilişinə müsahibəsində Ceyhun Əhmədli deyib. O bildirib ki, Paşinyanın bu cür davranışının səbəbi növbədən kənar parlament seçkilərinə qədər aqressiv bəyanatlarla Ermənistan cəmiyyətinin rəğbətini qazanmaq istəməsidir. O rəqiblərinə əlavə imkan qazandırmamaq üçün Zəngəzur məsələsi ilə bağlı elə təəssürat yaratmaq istəyir ki, güya nə Azərbaycanın, nə Türkiyənin, nə də Rusiyanın diktə etdiyi şərtləri yerinə yetirir. Əslində isə reallıq başqadır. Ermənistanda heç bir siyasi qüvvə Rusiya prezidenti Vladimir Putinin imza atdığı sənədə qarşı hörmətsizlik edə bilməz. Onların belə bir hünəri yoxdur. Bu səbəbdən Azərbaycan prezidenti İlham Əliyevin də dediyi kimi o dəhliz açılacaq. Ermənistanın bizim yaratdığımız reallığa, regionda formalaşan geosiyasi konfiqurasiyaya təsir etmə imkanı yoxdur. Hesab edirəm ki, Yerevandakı parlament seçkilərindən sonra bu istiqamətdə atılan real addımların şahidi olacağıq. Əks halda isə Azərbaycan başqa təzyiq vasitələrindən istifadə edəcək. Hərbi vasitə belə burada istisna deyil. Çünki biz müharibəni maraqlarımıza uyğun olan 10 noyabr bəyanatına görə dayandırdıq. Həmçinin politoloq onu da qeyd edib ki, Zəngəzur dəhlizinin açılması Türk dünyasını birləşdirməklə yanaşı, regionda yeni münasibətlər formalaşdıracaq. Terrorçu Araya Kartunyanın Moskvaya səfər etməsi ilə yanaşı ümumilikdə Azərbaycanın işğaldan azad etdiyi ərazilərdə bir sıra müəmmalı olaylar baş verməkdədir. Bütün bu baş verənlər 44 günlük müharibədən sonra Rusiya dövlətinin iştirakı ilə imzalanan bəyanatın mahiyyətinə və məzmununa tam ziddir. Bu amil regionda sülh məmluq missiyasını üzərinə götürən Rusiya dövlətinin də mənafilərinə ziddiyyat təşkil edir. Yeni Sabah.az xəbər verir ki, bunu Siyasi və Hüquqi Strateji Araşdırmalar Mərkəzinin rəhbəri Xəyal Bəşirov deyib. O qeyd edib ki, 10 noyabr kapitulyasiya aktından sonra Ermənistanda ictimai və siyasi təlatümlər baş qaldırdı. Cəmiyyətin bu narazılığından Ermənistan müxalifəti və hakimiyyətə gəlmək istəyən bir sıra qüvvələr öz maraqlarına uyğun istifadə etməyə çalışdılar. Paşinyan tərəfdarları da boş oturmadı. Ermənistanın daxilindəki hazırki durum onu deməyə imkan verir ki, proseslər hakim partiyanın istəyinə uyğun cərəyan edir. Ölkədə 20 iyun tarixini növbədən kənar parlament seçkiləri keçiriləcək günü elan etməklə Paşinyan ona hava və su kimi lazım olan zamanı əldə etdi. Bu zaman ərzində həm vəzifədə olan, həm də müxalifətdə ona qarşı olan qüvvələri zərərsizləşdirmək imkanı qazandı. Bu prosesin hazırda da davam etməsinə baxmayaraq qarşı tərəfdə öz növbəsində ciddi müqavimət göstərir. Bu cür müqavimət həm ölkə daxilində, həm də ölkədən kənarda açıq şəkildə də hiss olunur. Xüsusilə də Ermənistanın forpostda olduğu şimal qonşumuzda hadisələrə təsir göstərən qüvvələr daha çoxdur. Siyasi şərhçi hesab edir ki, bəzi qüvvələr təhlükəli və hiləgər addım ataraq, Arayik kimi terrorçunu Moskvaya qeyri-rəsmi olaraq dəvət etməklə Rusiya ilə Azərbaycan arasında münasibətləri gərginləşdirməkdə maraqlıdırlar. Digər tərəfdən də bu addımı İrəvanda seçki öncəsi vəziyyətin qarışmasına və nisbətən səngiməkdə olan ixtişaşların aktiv məcra yönəlməsinə xidmət edir. Təbii ki, bu cür dayaz negativ addımlar Azərbaycan və Rusiya münasibətlərinə xələl gətirəcək gücdə və təsirdə deyil. Ancaq hər bir halda rəsmi Moskva bu cür həssas məqamlarla bağlı müdaxiləsini və reaksiyasını ortaya qoymalıdır. Çünki bu cür xoşa gəlməz olaylar Azərbaycan cəmiyyətində haqlı narazılığın yaranmasına və ümumilikdə regionda sülhün təmin olunmasına xələl gətirə biləcək amillərdir. Həm də təkcə Azərbaycanın deyil, regionun və ümumilikdə qonşu dövlətlərin ciddi marağında olan yeni reallığın davamlılığı baxımından da qeyri-adekvat vəziyyətin yaranmasına xidmət edir. Ancaq həm bu addımın, həm də ümumilikdə regionda baş verən
digər xoşagəlməz hadisələrin üç tərəfli bəyanatı təhlükə altına alacaq dərəcədə təsir imkanlarına malik olmadığı düşüncəsi var. Baş verənlərin daha ciddi vəziyyət alacağı təqdirdə 1994-cü il 12 may tarixli ateşkəs razılaşması kimi 10 noyabr tarixli bəyanatda Müzəffər Azərbaycan ordusuna hərəkətə keçməyə mani ola bilməz. Heç bir qüvvənin və heç bir sənədin Azərbaycanın dövlətçilik maraqlarını arxa plana ata biləcək gücdə olması mümkün deyil.